Kanal 13 olarak 44 günlük vətən müharibəsində iştirak edən qazilərimizlə reportajlarımız devam edir. Bugünkü qonağımız müharibəyə könüllü yollanan tibb işçisi Salih Məmmədovdur. O müharibədə həm pulemyotçu, həm də həkim kimi iştirak edib. Özünün bildirdiyinə görə yaşadıqlarını danışmaq üçün bəlkə də günlər yetməz. Gördüyü çətinliklər nə qədər ağır olsa da, vətən uğrunda döyüşməyi ona və hərbçi yoldaşlarına hər zaman güc verib. Salih Məmmədov bildirir ki, bir çox döyüşçü yoldaşını yaralı durumda xilas edə bilib. O, eyni zamanda günlərlə yaşadıqları susuzluqdan, aclıqdan da danışıb. Qəhrəman döyüşçü ilə müsahibimizi təqdim edirik. Gece saat, mən özüm xəstəxanada işləyirəm. Artıq gecə növbəsindən çıxandan sonra, axşam növbəsindən çıxandan sonra, axşam saat 9 radələrində mənə zəng gəldi ki, gecə saat 3-də vankomata gəldim. Yəni. Və başladım bu barədə düşünməyə ki, nə özümlə götürə bilərəm, nə lazımdır özümə götürmək. Yəni, əsgərlikdə sanitar olduğum üçün, yəni ilkin tibbi yardım göstərmək üçün belə deyək, lazım olan bir lavazimatları yığmağa. Hansısa bir müəyyən çantanı yığandan sonra bir dostuma zəng elədim ilkin. Onun adı Cavaddır. Gəldi, məni götürdü, apardı hərbi komissarlığa. Hərbi komissarlıqdan artıq qeydiyyata alınandan sonra, vəzifələr bölünəndən sonra səhər 7-8 radələrində artıq bizi Sumqayıt Ensarlı hərbisəyə apardılar. Deməli, sentyabrın 29-undan çağırdılar, oktyabrın 8-i, belə deyək də, 9-u bizi apardılar, şüftlər Füzulinin Gülmahmudu. Artıq, bəli, o vaxtı irəliləmişdilər. Füzuli Gülmahmuddan sonra bizi apardılar, ermənilərin bir hərbi hissəsi var idi, Cabrayıl rayonu Daşqəsən kəndində dağılmış bir hərbi hissə idi, yəni ümumiyyətlə ərazidə daşın üstündə daş yox idi. Cabrayılın Daşqəsən kəndinə girdik və orada girəndən sonra, yəni tamamilə ki, yəni bu bilinən məsələdir ki, bizdən qabaqda, yəni xüsusi təyinatlı dəstə gedirdi. Dəstələrin arxası icam milli ordu gedirdi, yəni biz. Bəli, mənə pulemyotçu vəzifəsi verilmişdi. Sadəcə mən, yəni dib sahədə hardasa belə deyək də bilim olduğuna görə bizim tabor komandiri sağ olsun, bir də bizim bölük komandiri Əli idi, indi salamatdır. Mənə felçer kimi fəaliyyət göstərməyə icazə verdi. Ən birinci günü idi, Hadruta qalxan yorda mərmi atdılar. Mərmidən deməli, haradasa iki nəfərə yaxın şəhid oldu. Bizim taborun həkimi Gizir Orxan bəy. O da ağır yaralandı, kəllə beyin travması aldı və bundan sonra tabor komandiri dedi ki, sən bundan sonra bu vəzifəni icra edirsən. Hadrutdan haradasa qalxıb keçən kimi Hadrut qəsəbəsi, biz dağlıq yerlə girmişdik, şəhərin ortasında kəşfiyyat var idi, xüsusi təyinatlar var idi. Amma biz dağlıq yerdən mühasirəyə alırdıq ki, yəni birdən nəsə olsa biz mühasirə, onların mühasirə almış bir tərəfdən hücuma keçə bilək. Qabaqda dedilər, 3 nəfər yaralı var, o yaralıya kömək lazımdır və mənə dedilər, tez gedin və əylə-əylə gedin, çünki sniper də atırdım, minamettan, belə deyək, üstünü sniper də atırdım. Qabaqda getdim, gördüm, 3 nəfər uzanın, birinin ayağının üstünə buşlat deyirlər də, hərbçilər ona kurtkaya buşlat deyir. Ayağına buşlat örtülmüşdü, o birisinin gözü yox idi, gözü bağlanmışdı bintlə. Bir dənə də zabit idi, cavan zabitli itinandı, onu da ayağından gərbə dəymişdi. Amma mənim yəni, hal-hazırda tibbi ləvazimatım o qədər də yox idi, çünki yəni, müəyyən səbəblərə görə bilmirəm, verilməmişdi və yaxud tibb məndəqəsinə verilmişdi. Sadəcə, məndə niyə o yox idi deyə onu deyə bilərəm ki, onu tibb məndəqəsinə vermişdilər, amma mənim vəzifəm sırf pulemyotçu kimi gedirdi. Amma yəni, pulemyotçu vəzifəsindən əlavə öz yəni, tibbi köməyimi göstərirdi.
Məndə analgin zimidrol, simes deyə, məndə analgin zimidrol var idi. Bir də ciklofenak adlı deyilən ağır gəsçi var idi. Yəni, onları vurandan sonra yaralılara, artıq mən onların yanında durub hələ bel gözləmək istədim ki, ilkin tibbi yardım gələnə kimi onları təxliyə olunmasında onlara köməkləyirdim. Sadəcə, mənə icazə vermədilər. Niyə? Çünki arxadan gələn bizim bölük, yəni dedi ki, sən irəliləməlisən, yaralı, yəni orada da həmin yerdə də qalı, çünki sən orada da qalsan, təhlükə daha çoxdur, yəni ölüm şansı daha çoxdur, ölümün sayının artması. İndi də həmin şəxslə danışıram, o iynə vırdığım adama kömək ancaq 8 saat sonra gəlib və ayaq amputasiya oldu. Bilirsiniz, belə deyək, yəni mən sırf paramparça olan bir insanların, yəni, mən cərrah deyiləm ki, mən onları orada yığım, tikim və yaxud nəsə. Sarğı, belə baxanda, sarğı baxımından artıq 20-dən çox onlara sarğı qoymuşam. Sonra bizim rabitə komandirimiz var idi, indi də var, adı Cahangirdir. Ondan ümumiyyətlə ayrıca, o ilə bağlı ümumiyyətlə ayrıca bir əhvalat var, onu da açmaq istəyərdim. Deməli, bu isimli yerinə Johnny yazmışdır. Amma adı Cahangir idi, yəni Johnny adından xoşu gəlirdi. Ümumiyyətlə, həmişə də qara eynək taxırdı. Gecə vaxtı yatanda da qara eynəklə yatırdı, bilmirəm niyə. Hal-hazırda özümlə də danışıram, yəni özü də təxris olub. O mənim həyatımı artı iki dəfə xilas etdi. O da necə oldu? Güp səsi gəldi, aradasa mərminin atılmamışdan qabaq güp birinci səs gəldi, sonradan vicilləyən səsi gəlir, fışıldayır. O fışıldayan saniyələrdə, 2-3 saniyə ərzində o düşür mərmi. O fışıldamaqla insan artıq təcrübəli insan əlbəttə ki, bilir ki, hara düşməlidir. Və bu insan və bu Johnny dediyim adam Cahangir. Mənə təpik vırdı, mən təpiklə, o təpiğin zərbəsindən mən yıxıldım, yarısı bir bağcı bir təpədən. Və mən durduğum yerdə, ardasa 2-3 saniyədən sonra həmin o mərmi patladı. Yəni, o necəsə bilmirəm, hesabladısa, həmin o mərmi ora gəlib düşməli idi. Bir nəfər var idi, biz ona qoca-qoca deyirdi, yəni orada yaşlılara həmşə qoca deyirdi, Zahid, adı Zahiddir. O mənə demişdi ki, sol cibimdə məktub var, mənə bir şey olsa, bu məktubu zəhmət olmasa, ünvan da üstündədir, o ünvana çatdırarsın. Bir də, yox, şükür Allaha, özü də salamat qayıtdı, heç məktuba ehtiyacı olmadı. Bizdə bölük komandirimiz var idi, adı Əlidir. O Əli, biz, yəni canab leytinant, yoldaş leytinant, yəni döyüş bölgəsində, yəni hamımız qardaş kimi idi, ona görə adla çağırırdıq. Əli atışmanın ən belə qızğın vaxtı Qırmızı Bazar istiqamətində mənə dedi ki, güllələr başımızın üstündən uçurdu, mərmilər uçurdu. Mənə dedi ki, mən öz qızımın ad gününü görə bilmədim. Dedim, narahat olma görəcəksən, yəni ürəyi sıxma az qalıb. Burada qısa oktyabrın 4-ü olardı, sabahsı gün bizi vırdılar. Yəni, 82 ilə vırdılar, ya da 60-lıq minamiyotla mərmiləri bağacaydı deyə. Xırda-xırda qəlbələri yayıldı, 15 nəfərə yaxın yaralı. Ən çətin anlar bilirsiniz nə vaxt oldu. Birinci, bir neçə gün bizə su təchizatı deyə yox idi. Su tapa bilmirdik. Hər dəsə bir gecə qaldıq meşənin içində. Ondan sonra öz yoldaşlarımızdan başladıq, yəni su axtarmağa. Harada bulaq var, harada çay var. Onu tapana kimi biz elə bilirdik ki, biz onu tapa bilməyəcəyik. Bir gün yarım susuz qaldıq, amma belə yeməyə qalsa, haradasa bir 6-7 gün ərzində ümumiyyətlə yeməyə heç nə olmuyor. Ağacdan nar dərib yemişik və yaxud belə sonra. Çoxsu, yəni döyüşçülərin çoxsu Bakı zonasından idi, Mərdəkan, Noxana kəndlərindən. Bizdə bir nəfər var idi, adı Kamrandı, o həmişə yeməyə bir şey yəni təşkil edirdi öz bölgü üçün. Yəni, bilmirəm necə, gənd olsun və yaxud nəsə olsun, həmişə nəsə tapırdı. Əsas da bir nəfər də bizə həmişə köməkli edirdi, mülki şəxsdir. Adı, yəni reklam kimi demirəm, sadəcə həqiqəti demək istəyirəm.
Özü də bir dəfə minamyota düşüb, bizə əsgər yemək bayrağı gətirəndə. Adı Cavaddır onun. Yəni, bir neçə dəfə bizə yemək gətirəndə çox olub, 14-15 nəfər gəldi. Həftədə 3 dəfə gəlir, demək olar ki, həftədə 2 dəfə. Düz Gül Mahmudiyyə kimi gəlirdi, yəni ki, haraki, misal üçün, hər bir polis bıraxdığı məsafə qədər də ondan oyuna daha gətirmirdi, çünki bıraxmırdılar. Amma o məqama kimi həmişə köməkli edirdi.